Səhər alaqaranlıqda İsa qalxıb evdən çıxdı və kimsəsiz bir yerə gedib orada dua etdi. Şimon və onun yanındakılar İsanın ardınca düşdülər. Onu tapıb dedilər. Hamı səni axtarır. İsa onlara dedi. Gəlin başqa yerlərə, ətrafdakı şəhərlərə gedək və orada da vəz edim, çünki mən bunun üçün gəlmişəm. Beləliklə, İsa onların sinagoglarında vəz edərək və cinləri qovaraq bütün Qalileyanı gəzib dolaşdı.